Tarihi mənbələrdə qeyd edilir ki, orta əsrlərdə əgər kimsə 40 kölə alsa, 39 kölənin pulunu ödəyər, 40-cı isə hədiyə edilərdi. Sultan Mahmudun hakimiyyəti dövründə bir kölə alverçisi 40 kölə satıb 40-cı kölə üçün pul götürməmişdi. Həmin kölə sonralar Eldənizlər dövlətinin banisi olacaq Şəmsəddin Eldəniz idi. Tezliklə zəkası və fərasəti ilə Səlcuq sarayında yüksək vəzifələrə yiyələnən Eldəniz Arslan Şahın Atabəyi təyin edilir. 1136-cı ildə Arranı iqta olaraq alan Eldəniz Atabəylər dövlətinin əsasını qoyur və ilk paytaxt Naxçıvan şəhəri olur. Köləlikdən hökmdarlığa uzanan yolda Eldəniz 1175-ci ildə vəfat edir. Eldənizin qurduğu dövlət 1225-ci ildə Monqollar tərəfindən süquta uğradılır.